Bu isə bizdə deməli 63 kilogram yarım çəki dərəcəsində növbəti döyüş olacaq Mustafayev Cabbar Savalan idmançısı. İndi ekranlarda görürsünüz. Və Məmmədov Orxan Çitqundo klubunun nümayəndəsi qırmızı küncdə. Və xüsusi salamlaşma qaydası məhz burada. Biz Cabbar Mustafayevin ifasında görəcəyik. Burada xüsusi, yəni hər bir idmançının ringi gəzmə Muay Thai musiqisinin sədaları altında fikir versizsə ağ küncə, yəni idmançı xüsusi salamlaşma formasını yerinə yetirir və ringdə xüsusi təmrinlər var ki, onları yerinə yetirməyinə və ən əsası isə Muay Thai rəmzlərindən biri sayılan rəqsi, yəni ayin Vaykuru. Vaykuru ayinini yerinə yetirir və bu da təbii ki, döyüşdə siz dediyiniz kimi xallar bərabər olarsa təsir etmiş olur. Bu mütləq vacibdir. Avropa dünya çempionatlarında bu hərəkətlərin yerinə yetirilməsi və hər Muay Thai məktəbinə görə fərqli hərəkətlər var. Amma ümumi qəbul edilmiş bir hərəkətlər də var. Yəni idmançı onları da yerinə yetirə bilər sadəcə. Bu həm idmançının psixoloji özünün hazırlığına köməkdir. Eyni zamanda isə bu rəqibə bir növ ayin olaraq keçmişdəki kimi meydan oxumaq belə deyək də. Xarakteri daşıyır. Çox gözəl hərəkətlər edir, sanki rəqibi görməmiş. Bu hərəkətlərin hamısının mənası var. Yəni hər məktəbə uyğun olaraq başqa-başqa mənalar var. Burada bu hərəkətləri ilə rəqibinə demək istəyir ki, mən səni yəni onun çox küncündə ciddi qalib gələcəm. Bəli. Və artıq bitdi. Bu deməli əvvəldə döyüşün əvvəlində Vaykurunu daha dəqiq yerinə yetirməyən, daha zəif yerinə yetirən idmançıların beynəlxalq yarışlarda elə bil ki, birinci raundda bir xal əvvəlcədən hakimlər çıxırlar. Yəni daha yaxşı kim Vaykuru göstərirsə, ona elə bil ki, bir qədər üstünlük verirlər. Artıq bir xal öndə başlayır. Və döyüş texnikasından da Cabbarın görünür ki, sırf Muay Thai növündən üstünlük verir və bu növdə döyüşməyə üstünlük verir. Cabbar 2010-cu il IFMA üzrə bu Beynəlxalq Həvəskar Muay Thai Federasiyasıdır, assosiasiyasıdır. Daşkənddə keçirilən dünya çempionatında 3-cü yeri qazanıb. Ani ehtiyatsızlıq zədiyə səbəb ola bilər. Yəni Cabbarın artıq beynəlxalq yarışlarda nəticəsi var, nəticəli idmançıdır. Onun rəqibi də bir çox yarışlarda iştirak edib, respublika yarışlarında nəticə göstərmiş idmançıdır. Uşusanda üzrə yarışlarda da respublika çempionatlarında yer tutan idmançıdır, Çitqundo klubunun nümayəndəsi. Ümumiyyətlə, Çitqundo klubu da Azərbaycan Uşu Federasiyasının, eləcə də Muay Thai Federasiyasının çox illər artıq fəaliyyət göstərdiyi bir klubdur. Və idmançıları da Resko çempionatlarında yüksək nəticələr dəfələrlə göstərmişdir. Və bu da bu döyüşdə Cabbar Mustafayev Savalan klubunun yetirməsi xüsusilə ayaq zərbələri ilə rəqibini elə ayağına zərbələr indirir rəqibini və bununla da sanki onu yorub istədiyi nəticəni növbəti raundlarda almaq istəyir. Amma rəqibi yaxın məsafədən əllə zərbələrə üstünlük verir və artıq Yəni bu cür tutaraq, yəni beldən tutaraq yıxma fəndinə Muay Thai qaydalarına görə icazə verilmir. Ancaq indi idmançılar o hərəkətləri yerinə yetirəndə də hakim, yəni referi ona ciddi xəbərdarlıq eləmir, əgər bu ciddi zədəyə səbəb olmayıbsa. Fikir verirsə, yəni Cabbar o fənddən istifadə edərək onu tutmağa qoymur, xüsusilə Muay Thai yarışlarında, Muay Thai döyüşlərində tətbiq edilən fəndlərdən biridir. Bax, gördüyünüz kimi bu fənd. Yəni rəqibə tərpənməyə imkan vermir. Bunun özü də qeyd olunur hakimlər tərəfindən. Birinci raund Vaykur yerinə yetirdiyinə və döyüşün iç dəqiqələrindən yəni tutarlı zərbələrin sayına görə demək olardı ki, Cabbar Mustafayev öndə bitirib və onun rəqibi isə Orxan Məmmədov, qırmızı geyimli idmançı, sadəcə olaraq əl zərbələrinə üstünlük verirdi və indi biz 3-cü raunddan fraqmentlərimizi çatırız. Qeyd etdik ki, biz bütün döyüşlərdən elə bil ki, hər döyüşdən bir raundu biz vaxtımızı nəzərə alaraq bütün idmançıların yəni, döyüşlərini, final görüşlərini vermək üçün bu adımı atmışıq ki, bütün bizdə onun 6 çəki dərəcəsində final görüşündə bu idmançıların görüşlərini tamaşaçıların diqqətinə çatdıraq və dirsəklə zərbə indi Cabbar rəqibinə
dirsənə zərbələr endirir. Təbii ki, qoruyucu maskası da yerini tərpənmiş oldu. Və bu zərbə də idmançının birbaşa başına endirilir. Və bu da təbii ki, xalla yanaşı döyüşün gedişinə də təsir etmiş olur. Ümumiyyətlə, bir şey də mən istərim ki, diqqət edəsiniz. Bu ayaq zərbələri vuran zaman, əgər rəqib ayağını qaldırırsa, yəni blok edirsə, bu zərbələr sayılmır, yəni xal hesab olunmur. Və hakim oyunu dayandırmalı oldu bu döyüşün bu hissədir. Ümumiyyətlə, bu tutma fəndlərində bir neçə saniyə, 10-15 saniyə ərzində əgər heç bir hərəkət yoxsa, hakim döyüş saxlayır və yenidən başlayırlar idmançılar döyüşə. Eyni zamanda fəallıq aşağı düşdüyündən hakim... Ümumiyyətlə, mən bir şey qeyd edeyim. Muay Thai döyüşlərində, beynəlxalq yarışlarda, Avropa, dünya çempionatlarında kənardan baxanda davamlı olaraq idmançıların bir-birinə zərbə endirməsini görmək olmur. Ancaq zərbələr az vurulsa da çox güclü vurulur. Bəzən baxırsan ki, idmançılar sanki deyirsən, niyə döyüşmürlər bunlar? Ancaq bir neçə saniyədən sonra bir də baxırsan ki, idmançılardan biri nokaut vəziyyətinə düşür. Çünki zərbələr çox diqqətlə və çox güclü vurulmalıdır. Hətən hər iki idmançı bəli. Burada zərbə anında təkrarda görür ki, çox gözəl zərbələrdə bir-birinin zərbəsindən yana bilər və bu döyüşdə 63.5 kq-da deməli, göy geyimli idmançı Cabar Mustafayev və qırmızı geyimli olan rəqibi Orxan Məmmədovun final görüşünü diqqətinizə çatdırıq. Artıq görüşün 4-cü, sonuncu raundu gedir və idmançılar ilk dəqiqələrdən fəallaşıblar. Ancaq bir-birini tutaraq daha çox zərbələrdən yaymağa çalışırlar. Çünki yaxıncı raunddur və bu raundda geri qalan idmançı xalisanda daha çox zərbə indirib rəqibini məğlub etməyə çalışır. Beynəlxalq yarışlarda, deməli İFMA üzrə yarışlarda iki qrupdan ibarət idmançıları bölürlər, A qrupu və B qrupu. B qrupunda sinəyə önlük, yəni uşursanda yarışlarında olduğu kimi önlük taxılır. Rusca desə buna jilet deyirlər. Ancaq A qrupunda isə yarışan idmançılarda bu önlükdən istifadə olunmur və bu bizim təklifimizlə, yəni Beynəlxalq Federasiyanın kongresində mənim təklifimdə 2008-ci ildə bu önlük çıxarıldı. Yəni bu da bir növ idmançılara daha sərbəst döyüşmək imkanı verir. Fərq qoyulmadan, yəni o həm idmançıların necə deyə, yorulmasına səbəb olur. Çünki həm də çətin döyüşdür. Həm çəkisi var, həm idmançıların sərbəst döyüşməsinə mane olur. Həm də ki, əgər bu idmançı Muay Thai idmançısısa, bunun bədəni möhkəm olmalıdır. Yəni bu zərbələrdən zədə almaq ehtimalı çox azdır bədəninə görə. Amma başa vurulan zərbələr təbii ki, xəsarət yetirir idmançılara, dəqiq vurulan zərbələr. 4-cü round, sonuncu roundunun qurtarmasına bir neçə saniyə qalıb. İdmançılar daha çox bu saniyələrdə vaxtı verdiyiniz kimi çalışırlar. Ayaq zərbəsi vurdu Cabar Mustafayev. 63.5 kq-da Cabar Mustafayev və Orxan Məmmədovun döyüşü başa çatdı. Bu isə 4-cü raunddan təkrar fraqmentlərdir. Bu görüşdə Göykin idmançısı Mustafayev Cabar Savalan qalib oldu. Artıq qalibi elan etmiş oldular. Bu 63.5 kq-da Azərbaycan çempionatının